Daire ne sıdırsan alıram. Bir dəqiqə alaq. Burada gördüyün daire bir dəqiqə ərzən nə sıdırsan hamısını alaram. Hamısını alaram. Başlaya. 3, 2, 1. Başladıq. Sıdıra biləsən? Birazdan. 30 saniye. 35 saniye. Sürənin bitməsini az qalıb. 15. Düşdü. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Süre bitti. Çıxmayı 5'den. Bu haqda düşüncələrin nələrdir? Nə haqda? Bu haqda. Sağ Allah kömən olsun. Kasaya gedək. Gedək. 1455 manatdan endirim var. Verirəm sizə. Allah xeyrim versin. Gəl mala, qoyma qala. 953 manat. Götürün aparın ne qardaşlar. Yenə girdi mənə. Bu arada adın ne oldu? Hüseyin. Hüseyin'in yaşın yorumunda ilk defa Kasper Sır'dan bir de spantar hediye alınacak. Ekran tıklayın ve buradan takip etme, unutma.